Axşamınız xeyirli olsun, hörmətli futbol sevərlər. Futbol saatını izləyirsiniz. 2015-ci ilin futbol mövsümünə yekun vuruldu. Qarabağ daha bir ili qış çempionu kimi qapadı. Ümumiyyətlə, 18-ci tur xeyli maraqlı alındı. Sumqayıtda 6 gol vuruldu. Azal yüksəlişini zirə ilə maçda da davam etdirdi. Azərbaycan futbolunun ən qədim derbilərindən Kəpəz Neftçi maçında qalib müəyyənləşmədi. Inter isə yenə sakit-sakit Avrokuboka vəsiqə yoluna davam edir. Bugünkü qonaqlarımı sizlərə təqdim edim. Ənənəvi qonaqlarımız da yenə studiyada. Beynəlxalq dərəcəli hakim Tahir Süleymanov buradadır. Salamlayıram Tahir bəy sizi. Sumqayıt Futbol Klubunun baş meneceri Ceyhun Sultanov yenə qonağımızdır. Ceyhun, xoş gəlmişsən. Və Xəzər TV-nin əməkdaşı, şəhərçisi Ceyhun Rızaev. Ceyhun, səni də salamlayıram. Xoş gördük. Qeyd etdiyimiz kimi, yəni 18-ci turdan sonra 2015-ci ilin futbol mövsümünə yekun vuruldu. Son turun nəticələrini və yekun turnir cədvəlini diqqətinizə çatdıracağıq. İlk öncə nəticələr, deməli, Qarabağ doğma meydanda Qəbələ ilə bir-bir hesablı bərabərə qaldı. Sumqayıt evdə Rəvanla 3-3 oynadı. Azal yeganə qolla Zirəni məğlub etdi doğma meydanda və Kəpəz Gəncədə Neftçi ilə qarşılaşırdı. Bu oyun bir-bir hesabı ilə yekunlaşdı. Inter isə Inter Arenada 2-0 hesabı ilə Xəzər Lənkərandan üstün oldu. Artıq 2015-ci ilin yekun turnir cədvəli belədir. Qarabağ qış çempionudur, zirvədədir. 38 xalı var 18 oyundan. Inter 30 xala 2-ci pillədədir. Zirənin 29 xalı var 3-cü yeri tutur. Qəbələ 28 xala 4-cüdür. Kəpəz 26 xala 5-ci yerdədir. Neftçinin aktivində 24 xalı var və hələ ki 6-cıdır. Azal 22 xala 7-cidir. Sumqayıtın 18 xalı var və 8-ci pillədə qərarlaşıb. Xəzər Lənkəran və Rəvanın 12 xalı var. Xəzər Lənkəran 9-cu, Rəvan isə 10-cu, yəni sonuncu pillədə yer alıb. Turun mərkəzi maçı sözsüz ki, Qarabağla Qəbələ arasında oynanıldı və Qarabağın meydanında keçirilən maç bir-bir hesabı ilə yekunlaşdı. 4 maç Qarabağ Qəbələyə qalib gələ bilmir. Fakt budur. Və beləcə qalan maç başladı. Hələ ki, həmin o super və eyni səviyyədə olan gol açılır, Qəbələ hesabı açır. Onun 4-cü dəqiqəsində bax belə soyuq duşda başlayır qarşılaşma. Qarabağ üçün soyuq havada soyuq duş. Əvvəli başlayır. Başdan əvvəl bizi istatlar, amma indi Qarabağ futbolçuları özləri Zetsin qolu ilə istanırlar. Ziyev kimi tamamlamamış. Zets Şehiçi məuslandırdı. Nəyik məuslandırdı? Nəyik Şehiçi Qarabağ futbolçularını azar keçdirdi? Öz həmiyyəlisini həmiyyəlisini. Lazımdır, boy səbirlisində Sadıq Oboru qarşısında Dodu sağına atıb zərbə vuracaq, elə deyilir uzaq güncə. Solcun atı Armentras var, elə o istiqamətində Armentras zərbə vuracaqmı? Bu dəfə də zərbə vurur, qopu kapitində deyil, qaydar top! 100% vəziyyət idi. Fantastik imkan. Dani ilə İlqar bir-birinə mani oldular. İkinci mövsümdür, daha çox, daha doğrusu. Dani, bu da zərbəsi və top qapının yanına keçir. Çox təhlükəli bir zərbə. Dəfədə Qabri Qarzi ilə onu keçməyə çalışır. Dani sağ ayaqla yerdən. Yerlə Michel! Michel! İndi yəqin bir toxunuşla ötürmə. Yerdə qaldı. Penalti! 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 Əlilə Qayev pauza verdi. Dodo Şeyhiçə qarşı. Dodo! Və Şeyhiç! Bu da Qarabağın oyuncularını. Dani yerlə Əfran İsmailov və gol! 1-1! Çox bənzər bir gol Qəbələnin birinci hissədə ilə bu qapıya. Təxminən bu nöqtədən vurduğu qola bənzər bir bərabərlik qolu gəldi. Dani'nin, bax bu əvəz etmə Qurban Qurbanov da özü sözü deyil. Bəli, turun mərkəzi maçı bir-bir hesabı ilə yekunlaşdı. Qarabağ artıq qış çempionudur. Bu oyundan da bir xal qazandı və xal fərqini daha da böyütdü. Rızaev, nələrə artıq bu, ümumiyyətlə, 2015-ci üçün Qarabağ, istərsə də bu Qəbələ üçün, yəni bu komandalar üçün müəyyən mənada uğurlu sayma olar, istər Avro Liga mərhələsini həm də onu nəzərə alsaq ki, yəni gərgin mövsümə, gərgin qrafika uyğun olaraq davam etdilər. Xüsusən Qarabağı fərqləndirmək lazımdır. Liderdir, eyni zamanda da Avro Liga mərhələsində uğurlu çıxış etdi. Müəyyən, hər halda bu iki komanda arasında əsas rəqabəti biz, fasilədən sonra görə biləcəyik yəqin ki. Yəni, tam hədəflər böyüyəcək. Artıq Qəbələ də Avroliqadan ayrılıb, eyni zamanda Qarabağ. Bütün diqqətlər burada. Daha gərgin maçlar, daha bol qollu maçlar, daha böyük hədəflər görəcəyik yəqin ki. Doğrudan da 2015-ci il həm Qarabağ, həm də Qəbələ üçün çox yaxşı alındı. Qəbələ üçün xüsusilə, çünki tarixində ilk dəfə Avroliqanın qrup mərhəlisində iştirak elədi. Amma
Qarabağ Qəbələyə nisbətən çempionatda daha çox xal topladı. Turnir cədvəlinə baxanda görürük ki, Qarabağ Qəbələdən 10 xal öndədir. Bu da nəyə görə oldu? Buna səbəb oldu ki, Qriqarçukdan fərqli Qurban Qurbanov geniş heyətindən maksimum istifadə edir rotasiya prinsipi ilə. Avroliqada oynatdığı əsas heyət üzvlərini əksər oyunlarda qorudu çempionatda və elə Qarabağın belə deyək, ehtiyat qüvvəsi belə çempionatı 10 xal irəlidə bitirirsə Qəbələdən, yəni Interdən 8 irədən 9 xal irəlidə bitirirsə, bu artıq Qarabağın digər komandalardan birbaşı üstün olduğunu göstərir. Açığı, mən gözləmirdim Qəbələ ilə Qarabağ arasında birinci dövrədən sonra 10 xallıq fərq olsun. Yəni bunu bir neçə xal düşünərdim, amma 10 xallıq fərq doğrudan da böyük bir fərqdir və hələ bilmək olmaz ki, Qəbələ o keçən ilki 12 oyunluq qələbə məğlubiyyətsizliyi qələbə seriyasını davam etdirə biləcəyimi, bu dəfə də onu təkrarlaya bilərmi və 5-6 oyun ardıcıl qələbə qazana biləcəyimi. Yəni Qəbələ məncə çox geri qaldı çempionatda. Oyuna gəlincə isə Qəbələnin erkən qol vurması onların böyük qüvvə ilə geriyə çəkilməsini şərtləndirdi. Bu da ki, bu tip derbiləri, bərabər komandaları, bərabər səviyyəli komandaların görüşünə xas bir xüsusiyyətdir. Bütün oyun boyu Qarabağ üstün oldu. Mən yəni qol vəziyyətdən sayını itirdim. Çoxlu qol vəziyyətləri yaratdı. Həmin günü sadəcə doğrudan da bəxtamini Qəbələnin tərəfində idi. Ümumiyyətlə 1-0-dan sonra ikinci gol penaltini vura bilməmək oyunun doğrudan da dönüş nöqtəsi idi. O qolu vursaydı Qəbələ, yəqin ki Qarabağ bu oyunda məğlub olacaqdı mənim şəxsi düşüncəm. Mən Sultanovun fikirlərini öyrənmək istəyirəm. Təbii ki Tahir bəyə də söz verəcəyik. Ceyhun, nəyi Qəbələdə vurğuladıq? Yəni oyunçulardan istifadə etməməsi və yaxud da fərqlənə bilməməsi, amma düşünmürsən ki bundan sonra artıq daha rahat, daha fərqli bir Qəbələ görəcəyik. Nəyə görə? Biz Qriqarçıqın və eyni zamanda komandanın Avroliqa mərhələsində yorulması, yəni ardıcıl sıx qrafikdə oynaması vurğuluyurduq və Ukrayna məsələsi var idi, Ukrayna yığılmasının məsələsi var idi ki, bu da müəyyən qədər atmosferə məncə təsir edirdi. Artıq açıqlanıb, Qriqarçuq müqaviləni uzadıb, komanda da istirahətə gedib. Yeni Qəbələ daha təhlükəli olmalıdır, yəni bu ölçülərə baxanda. Düzdür. Əgər önlə qabaqlarında məqsəd varsa, hər bir cəhətdən dəyişməlidir Qəbələ bu dəqiqə. Həm oyunçu baxımından, çünki bildiyimizə görə 1-2-3-4 futbolçu ilə yollarını ayırmağı düşünür. Məncə düzgün addımdır. Hər halda hər bir məşqçi komandasını formalaşdırırsa və oyununu dəyişmək istəyirsə, öz oyununa uyğun futbolçuları gətirməlidir. Bu illərdə Qəbələnin heyətində doğrudan da lazımsız futbolçular var idi ki, heyətdə az oynayırdı və mütləq onların yerinə yeni futbolçular lazımdı. Məncə Qriqarçuk ağıllı məşqçidir. Son oyunlarda onun bəlkə Ukrayna ilə bağlı fikirləri orada qaldığına görə komandanı ikinci plana atmışdı. Amma yenə deyirəm, bu oyunda Qarabağla Qəbələnin oyununda iki Avroliqa qrup mərhələsində olan komandalar görüşürdü. Mənə elə gəlir ki, elə ikisinin arasında olan derbi bu dəqiqə ən güclü derbi sayılır. Oyun baxımından Qarabağ Qəbələdən üstün oyun oynayır. Çünki Qarabağın oyun sistemi var. Qəbələdə isə mənə elə gəlir ki, hələ həmin o sistem tam oturuşmayıb. Fərdi futbolçuların keyfiyyətinə görə bugün Qəbələ, məsələn, Sumqayıta qarşı, Rəvana qarşı yaxşı oyun göstərə bilər. Amma Qəbələyə qarşı çıxanda isə qabağında əks komanda var ki, hansı ki topla həm ustalıq səviyyəsi yüksək olan futbolçulardır. Mən elə gəl ki, tam heyətlə bu illəri Qriqarçuq komandasını yığıb və gələn sezonun bu 10 xallıq fərqi aradan qaldırmaq üçün çalışacaq. Tahir bəy, biz verilişdən əvvəl yadınızda da bir qısa söhbət etmişdik və siz xüsusən bu oyunda bir dəyişikliyə işarə vurmuşdunuz və xahiş etdik, həmin hissəni seçdik. Bu dəyişiklik nədən ibarət idi? Oyunda Armenteros'la Qaraqarayevin dəyişikliyi baş verdi və Tahir bəy bu məqama xüsusi diqqət ayırmışdı. Mən istərdim, yəni nə üçün ona xüsusi diqqət ayırdığınızı yəni tamaşaçılarla da bölüşəsiniz. İlk öncə çox təəssüf ki, yəni fasiləyə yaxınlaşır, amma biz çempionluq uğrunda Qarabağ və Qəbələ haqqında danışırıq. Neftçi ardadır, Xəzər Lənkəran ardadır. Çox təəssüflə bunu yəni bildirmək məcburiyyətindəyik və Inter ikinci yerdə olsa da durumu bəllidir. Vəzirə də yeni komandadır.
O ki, qaldı o qeyd etdiyiniz məsələyə, futbol hər zaman vurğulamışıq, elmdir, strategiya, taktikaya sökünən bir məsələdir və Qarabağda, ümumiyyətlə, Qarabağ heç vaxt xal baxımından öndə olanda bunu qəbul etmir və bildirir ki, bizi vaxtından öncə çempionluğu elan etməyin. Amma tamaşaçılarımıza da maraqlı olar və deyim, Rızaev bir fikrini bildirdi bu yöndə. Mən ümumiyyətlə Qarabağın ikinci, üçüncü yerdən 8-9 xal öndə olmağını yox, Qarabağ artıq 10 xal öndədir Qəbələdən və bu dəyişikliyi də nəyi göstərdi? Hal-hazırda elə həmin dəyişiklikdən sonraki kadrlar, baxın, yəni Qara Armenteros'un yerinə meydana daxil olub. Qarabağın təcrübəsi, baş məhçinin oyuna, bu oyuna yox, ümumiyyətlə mayı fikirləşməsinin nəticəsi idi ki, vaxtında bu xal fərqini qoruyub saxlamaq üçün, hətta mən xatırlamıram ki, nə vaxt 5 dəqiqə, 10 dəqiqədə olsa belə Qarabağ ümumiyyətlə hücumsuz meydançıda qalsın. Neftçidə çalışdığımız dönəmdə də doğrusu mən xatırlamıram bunu və mən onu çox müsbət məqam kimi mən qələmə verdim. Qeyd etdiyim kimi, oyuna müdaxilə son dərəcə önəmlidir. Qarabağ qollarını vura bilmirdi, bəxtsizlik olurdu və Əfranın doğru dəyişikliyindən sonra, hakimlik baxımından o məsələlərə biz toxunacaq, amma Əfranın qolundan sonra Qurban Qurbanov artıq bu dəyişikliyi etməklə də bir xal onu qadir edirdi. Bu oyunda yox. Turni cədvəli baxımından qeyd etdiyiniz kimi və fasiliyə rahat gedmək 10 xal öndə olmaq nə deməkdir? İkinci, üçüncü, dördüncü dövrəyə 18 oyun qalıb, amma Qarabağ üçün artıq bu oyun sayı 15-dir. Nəyə görə? Çünki Qarabağ 3 oyun məğlub olsa da belə, bu deməkdir ki, bir xal yenə də öndə olacaq. Bu şərtlə ki, hələ Qəbələ və digər klublar maksimum nəticə qazansınlar və o baxımdan da artıq çempionluq böyük ölçüdə. Mənim şəxsi fikrimdir və Qarabağ, hörmətli Qarabağ, nümayəndələri inciməsinlər məndən. Nəyə görə? Çünki 10 xal aradan götürmək üçün 10 xalı gərək Qarabağ diyansın və digər klublar oynasın. Qeyd etdiyim üçün strateji baxımından Qarabağ oyunlara rahat çıxacaq, stressiz çıxacaq. Arxayın yox bir daha vurguladığım kimi rahat. Çünki 3 məğlubiyyət. Baxın, Qarabağ 18 oyuna neçə məğlubiyyət alıb? Başqa şey. Yəni, müəllim, belə bir an bizim vaxtımızda Lənkəranda olmuşdu. Biz 10 xal Neftçidən öndə idik. Və elə oldu ki, son oyuna qalanda biz Azalın məğlubiyyətini, Neftçinin məğlubiyyətini gözləyib Azalda həmin oyunu gözləyib. Mən sizinlə razıyam. İndi nə o Neftçi yoxdur, nə o Xəzər Lənkəran yoxdur, nə o Bakı yoxdur, Inter yoxdur. Yeganə bir Qarabağdır Qəbələ ilə rəqabət apara biləcək. O da ki, turni cədvəli 10 xal fərq qeyd etdiyiniz kimi Qriqarçukun bir qədər strateji səhvləri və klub rəhbərliyinin də müqavilənin artırmasında müsahibələrini oxuduq. Bir mənalı şərt qoyulub Qəbələnin qarşısında çempionluq, kubokun qazanılması və doğrudur. O şəraitə uyğun o şərt qoyulmalıdır, amma çox ağır olacaq və Qarabağın bu durumu ilə Qarabağ çempionu əldən verilməsi mümkün deyil, çünki o rəqabətdə yoxdur. Bu oyunda da iki epizod var idi və çox önəmli epizodlardı. Penalti epizodu, Qəbələnin vurduğu penalti epizodu, yəni şübhələr var, müəyyən mübahisələr var. Eyni zamanda Qarabağın qolunda offside varmı ya yox, yəni bu iki epizodu müzakirə eləyəcəyik, amma İki epizod olduğuna görə, yəni Kəpəz Neftçi maçında da epizodlar var. Onları məhz Kəpəz Neftçi maçının şərhindən sonra, yəni ümumilikdə o epizodlarla birgə monitor önündə şərh edəcəyik. İndi isə keçid alırıq Kəpəz Neftçi qarşılaşmasına. Bu maçda sözsüz gərgin keçəcəyi gözlənilirdi. Azərbaycanın ən qədim klublarının hər halda nə qədər durumları indi o vəziyyətdə olmasa belə böyük gərgin qarşılaşma gözlənilirdi və baş tutdu. Bu oyunda da bir-bir hesablı nəticə qeydə alındı. Aşmada ən azından HÇK-yə ümid edəcək Ömər Paşayevin fitindən sonra ilk hissəyə start verilir. Aslındadır Osvaldo birbaşa qapıya vurur, top qapının üstündən keçir. Topu komanda yoldaşlarına qazandırır, Juninho'da qaldı top. Juninho ara ötürməsi mükəmməl, Eyyubov topladı onun zərbəsindən sonra. Bu dəfə Aqil Məmmədov yaxşı oynadı və təhlükəni tez sezdi, tez topu uzaqlaşdırmağı bacardı, ancaq Kəpəzin hücumu davam edə bilər. Və hal-hazırda Tərlan Quliyev topun gerisindədir, cərimə zərbəsini yerinə yetirəcək. Qapı önünə, aşırma zərbə! Mükəmməl gol! Aqil Məmmədov uzandı, toxundu amma... Qapçının səhvi idi bu, birbaşa qapçının səhvi idi. Bəli, Pərviz, Aqil Məmmədov
topu çıxartmaq istədi, amma buna gücü çatmadı və top toru sirkələyir. Kəpəz minimal hesablı üstünlüyə yələnir artıq 15-ci dəqiqə gedərkən. Qolu təkrarı ekranlara gəlir. Mükəmməl zərbə Qurbanov Şəhriyar Rəhimovdan qapı önünə qarşılayan yenə Melli oldu və topu uzaqlaşdırdı. Budaq Nəsirov təkbədək qalıb, onun zərbəsi Ailton, təkrar zərbə Aqil Məmmədov. İndi isə əks hücum qurulur Ruslan Qurbanovla. Ruslan gəlib qapı önünə, Məhəmməd Qurbanov boşladı. Cavid vurdu və qol! 100-cü gol gəldi. İmam Verdiyev Caviddən gəlir. 100-cü gol, yubiley golu Neftçidən gəldi. İkinci hissənin ilk saniyələrində Pərviz nə demək olar? Həyəcanla başladı ikinci hissə. İkinci isə həqiqətən də yəni gözlədiklər planlaşdırılımımızla əksinə olaraq çox fəal başladı və 47-ci dəqiqədəcə artıq hesab dəyişir. Cavid İmamverdiyev və həqiqətən də Neftçinin bu əks hücumu çox yaxşı alındı. Topu çox gözəl ötürdü, çox gözəl vurdu. Qapçının qoruya bilmədiyi qapçıdan sol küncə vurdu və hər şey çox düzgün edildi burada. İndi uzaq nöqtəyə ötürüldü top. Burada Tural Axındov rəqibindən sıyrılmağa çalışarkən sarı, rəngi sarıdır vərəqənin, sarı vərəqə. Və sarı vərəqə, ardınca da qırmızı çıxmalıdır, səhv etmirəmsə. İkinci sarı gəldi mi burada? Yox. İkinci sarı gəlməyib belə. Ailton. Bəli, qırmızı gəldi. Qırmızı. Ailton, baxaq. Budur, burada bəli, burada bax, ayaq hara qalxmışdı. Ayaq hara qalxmışdı, yəni burada etirazın yeri yoxdur. Etiraz həqiqətən də yerisizdir, düşünürəm ki. Tiriləcək təhlükəli ola bilər. Tərlan Quliyev bu dəfə də aşırır. Bu dəfə isə Aqil Məmmədov topu bir növ qucaqlayır, belə deyə bilərik. Topa yiyələnir, yerdə qalan bir oyunçu var. Və bu dəfə qırmızı vərəqə Kəpəzin futbolçusuna, niyə? Çox maraqlı, çox maraqlı, yerdə qalan bir oyunçu var. Tural Nərmanova qırmızı vərəqə göstərildi, 23 nömrəli oyunçu. İzləyək. Təkrar izləyək, burada dirsək var idi. Dirsək, bəli, dirsəklə var idi. Bəli, təkim bölgələrdə, yəni komandaların taktik planlarında nə kimi dəyişikliklər idi, bunlar bağlı. Çox təhlükəlidir, Məhəmməd Qurbanovun zərbəsi top qapının üzərindən keçir. Məhəmməd Qurbanov qapı önünə götürür. Burada Ruslan Qurbanov var, qarşısında Tural Axındov. Cavid İmamverdiyev gəldi, onun zərbəsi Simaitis. Bəli, nə bundan istifadə edə bilməyir. Daha bir qayda pozuntusu, hakim davam işarəsi verir. Eyvahın zərbəsi, qapçı topu tutur. Və burada da qapı, yenə də Ebah. Bu dəfə düzdür, topa zərbə endirir müdafiəçinin səhvindən sonra, amma zərbəsi istənilən kimi deyildi. Görüş bitdi. Görüş bitir, hörmətli tamaşaçılar. Ömər Paşayev görüşün baş hakimi final fitini səsləndirir. Bəli, bu oyunda da bir-bir hesabı qeydə alındı. Mən Sultanovdan başlayım. Yəni, düzdür, yəni, bildiyim qədər hər iki komandada vaxtı ilə oynamsan. Neftçidə düz az olmuşsan, cavan vaxtları, amma... İl yarım kişi. Ya, amma Kəpəzdə xeyli müddət olmuşsan. Mən özümdə belə bir, yəni özümə deyirdim ki, bu komandalar arasında nə də düzəlsə, yəni bir şey düzəlməyəcək, istənə oyun düzələ bilər, o da ki, stadionun durumudur. Yəni 90-cı illərdə necə idisə, indi də o stadiona, yəni biz deyəsən, ola bilər yayım keyfiyyəti dəyişsin, hər şey gözəl olsun, bu stadionun çarəsini tapa bilməyəcəklər. Yəni, çox üzücü bir məqam idi. Belə maraqlı qarşılaşmanın axırı gəlib yəni, bu durumda yekunlaşdı. Nələri qeyd edə bilərsən Sultanov bu maçla bağlı? Hər halda gərgin bir oyun oldu. Yetər qədər böyük azarkeş kütləsi var idi bu maçda və tərəflər bərabərliklə ayrıldı. Kəpəzlə Neftçi hər çempionatda istər-istəməz. Neçə illər varsa həmişə bir-birinə qarşı rəqib olublar və derbi kimi sayılıb. Amma bu günləri Neftçiyə də, Kəpəzə də xal önəmli idi, 3 xal qazanma lazım idi. Göründü, Neftçi nə qədər liderdən arxadadır və Avroliqaya düşmə şansı azalır. Kəpəzdə isə elə komandadır ki, mən orada oynamışam, ən zəif vaxtı da olsa, heç vaxt Neftçiyə baş əyməyə istəməzdi və maksimum dərəcədə Neftçidən xal alırdı. Bugün də Kəpəz elə də zəif deyil və istənilən vaxt Neftçiyə baş ağrıdır. Epizodlarda da gördünüz ki, qələbə də qazana bilərdilər. Məncə, hər halda hər bir komandanın büdcəsində problem varsa, onun oyununa da təsir eləyir. Bu mənim şəxsi fikrimdir. Bu büdcə ilə belə komanda yaradılıbsa, Şahin Diniyevə təşəkkür düşür. Çünki istər-istəməz heç vaxt Şahin mənim istəməzdi ki, bu futbolçularla, məsələn, bu yeri tutsun.
Kəpəz Gəncə Azarkeşləri, Kəpəz rəhbərliyi həmişə iddialı olublar vaxtı ikən. Bu günlər Mehman Allahverdiyev orada icraçı direktor vəzifəsindədir və örgəşib ki, həmişə çempionluq yaşasın və həmin o dönəmlər deyil. Çünki Kəpəz həmin Kəpəz deyil, büdcə həmin büdcə deyil. Ona görə məcburən bu futbolçularla meydançıya çıxırlar. Amma hər halda yenə deyirəm, heyəti gücləndirsələr, Avroliqaya düşmək şansları həddən artıq çoxdur. Məncə, yəni Ceyhun Sultanovla bir məsələdə razı deyiləm. Yəni, Kəpəzin büdcəsi onsuz Azərbaycan futbolunda elə bir vəziyyət dikindi. Qarabağ və Qəbələn çıxmaq şərtində bütün komandaların büdcəsi orta və ortadan aşağıdır. Yəni, onda Azal nə etməlidir? Nə bilim, Xəzərlənkaranda 6-7 aydır pul almır cəmaat. Onlar nə etməlidir? Yəni, məncə, bu çempionatda olsa... Mən də bu fikirdən, Cəmin bəy, razılaşmıram. Qəbələni və Qarabağı qeyd etdiniz, doğru. Amma bura istər Neftçi, istər Xəzərlənkiranın maliyyə durumlarının səbəblərini, Neftçini mən maliyyəsiz saymıram. Və eyni zamanda Xəzərlənkiranın da bu vəziyyətə salınmasının səbəbləri var və artıq Xəzərlənkiran azarkeşləri də belə bir etiraz səslərini ucaldırlar. Bu, başqa mövzudur. Amma Kəpəz Neftçi oyununa gəldikdə isə Ceyhun Sultanov fikrini bildirdi, doğru da bildirdi. Amma heç narahat olmayın, Kəpəz də və Neftçi də Avroliqada olacaq. Çünki Azərbaycan çempionatında artıq Bundesliga maşallah tətbiq olunacaq. 6-cı yeri, 7-ci yeri tutanlar da orada. Nəyə görə? Çünki maliyyə krizisi ilə bağlı Interin durumu bəllidir. Həmin klub idarə etməsində yarıtmaz işlərin nəticəsi olaraq Interin Avropadan bir 3 il çıxarılması gündəmdədir və yəqin ki, belə də olacaq və Zirənin də lisensiya ilə bağlı bu barədə açıqlama. Bu deməkdir ki, 5-ci, 6-cı yerdə rahat olaraq Avroliqada çıxış edəcəklər. Hə, Avroliqada çıxış etməkdən gedmir söhbət. Avropada minimum hədəf Avroliqanın qrupuna çıxmaq söhbətləri var ki, bunun öhdəsindən bu klublar gəlməlidir və bu gün də yəni dünyada krizislə bağlı durum bəllidir. Bu baxımdan da bu klublarımıza, ümumiyyətlə futbola, cəmiyyətə təsir etməyi və edir də və klublarımız çalışmalıdır ki, bu durumdan minimum zərərlə çıxsınlar və burada da qış fasiləsinə artıq biz gəlirik. Transfer siyasəti doğru addımların atılması mütləq şərtdir və meydançı ilə bağlı ikinci məsələni də Sənan bəy mən vurğulamaq istəyərdim. Bəlkə də monitor önündə vaxtımız olmadı. Baş hakimə ekran qarşısında bildirirəm ki, bəxtin gətirib ki, 90-cı illərin əvvəllərində Kəpəz Neftçi oyunlarını idarə etməmsən, yoxsa o qara tuneldən bu hakimlik, bu idarəçiliklə çıxa bilməzdin oradan və bu barədə də biz sözsüz danışacağıq, Tahir bəy. Yəni, həqiqətən, öncədən qeyd edeyim ki, yəni biz dəfələrlə səhvləri vurğuluyuruq, amma həmin səhvləri, xüsusən də yəni, hakimlərin bəziləri düzəltmək yönündə heç bir addım atmırlar və hətta ən zəif hakimlik deyərdim yəni bu oyunda. Belə hakimliklə, yəni bu tip hakimləri məncə cəzalandırmaq, yəni kənarlaşdırmağa ehtiyac yoxdur. Birinci divizyonda göndərmək lazımdır ki, biraz yəni idarəçiliyi öyrənsinlər. Hər dəfə gətirib Premier Liqa oyunlarına salmaq lazım deyil. Həmin oyunda qalmaqal epizodu var idi. Mübahisə düşdü. Yəni həmin kadrlara baxaq, nədən qaynaqlandı? Öncədən vurğulayım ki, sonradan Şahin Diniyev açıqlama verdi ki, açıqlama verdi ki, mənim səhvim nə oldu, çılğın göstərdim nəyə görə. Yəni, yan xəttdə top Neftçinin oyuncusundan çıxsa da yan xəttdə hakimi yəni, göstərmədi. Zəhmət olsun, təqdim eləyin həmin kadrları. O, Sənan bəy, xırda epizoddur. Bu oyunun ən belə burada deyəm... xırda epizod deyirsiniz də, yəni nədən məsələ? İndi birazdan biz monitor önündə bu epizodları göstərəcəyik. Həmin yan xətt hakimi Mehman Mahmudov. Ümumiyyətlə komanda olaraq bu oyun hakimliyi bərbad idi. Yəni yan xətt hakimi Neftçinin təmiz gol ola biləcəyi epizodunda bayrağını qaldırdı. Ofsayd 1 metrli ofsaydı vermədi. Doğru fikirdir. Bir məqamı mən xüsusi vurğulayım. Əliyar Ağayev Avroliqanın qrup oyunu idarə elədi. Azərbaycana Bakıya gəlib çatmamış, qiyməti artıq açıqlandı. Və kim açıqladı? Hakimlər Komitəsinin sədri Xaqani Məmmədov. Mən sual verirəm. Bizim oyunların və deyirdilər ki, FIFA icazə vermir qiymətlərin açıqlanmasını. Bunlar hamısı yalandan başqa bir şey deyil. Niyə açıqlanmır? Niyə bu oyunlara bilinmir ki, kim neçə qiymət alıb? Və əgər inspektorun və doğrudur da qiymətin yüksək olması Əliyar Ağayevin Avropada irəli gedməsinə böyük təkan verə bilərsə və verməlidir də, eyni zamanda da
bu məsələlər ölkə çempionatında da olmalıdır və bizim dönəmdə də belə idi. Amma indi sanki hakim inspektorlar oyunlara gəlirlər, nə qiymət yazırlar, nə qiymət yazmırlar. Qoyuruq bir tərəfə, hamısı gizlədilir və hakim inspektorlar komitəsinin nüfuzu belə deyim, son dərəcə aşağı düşüb, hakimlər, belə deyək, informasiyamız da var. Neftidə çalışdığım dönəmdə də əyani şəkildə gördüm bunu. Ümumiyyətlə, elə hakimlər var ki, 50%-dən çox heç hakim inspektorları saymırlar belə. Və doğru dürüst qiymətlər də yazılmır. Bu hakim briqadasına bağlı danışdıq. Bir kadr var idi, diqqətimizi çəkdi. Deməli, qırmızı vərəqə alır Ailton və belə vəziyyətdə olduqdan sonra yəni oyunçu soyunub geyinmə otağına getməlidir və belə deyək, oyunu ən yaxşı halda tribunadan izləməlidir. Amma kadrlardan görünür ki, zəhmət olsun təqdim edin həmin kadrları. Meydançanın kənarında, yəni oyuna baxır. Bu, yəqin ki, sabah Hakimlər Komitəsi bir açıqlama verəcək ki, UEFA-nın konvensiyasına uyğun olaraq artıq icazə verilir Ailton kimi futbolçulara meydançanın kənarından qırmızı vərəqə alsa da belə oyunu izləsin. Təbiidir ki, bu bir daha onu göstərir ki, ümumiyyətlə bu oyunda son komanda turlar, olaraq yəni komanda son olaraq turlar bu cür bərbad hakim idarəçiliyi doğrusu ara sıra kobud səhvlər olurdu. Amma ümumi oyunun öhdəsindən gələ bilməmək doğrusu... Tamam, sizdən bir sualım var, amma xaricdən qısa cavablandırır. Verilişin yəni, məhdudiyyəti görür. Çox danışılır ki, hakimlər komitəsi və hakimlər inspektor komitəsi əslində bir qurum ətrafında birləşməlidir. Sizin şəxsi fikriniz? İstənilən halda bir yerdə fəaliyyət göstərməlidirlər. Çünki hiss olunur ki, bu iki qurum arasında bir uçurum var. Uçurumun iki sədir bir-birinə yola gedir. Məsələn, əvvəllər Antalya'daki təlim məşq toplanışına Gülağa Cabarov da gedərdi, Hakimlər Komitəsi, İnspektor Komitəsinin sədri. Sonradan isə getməməyə başladı. Bir daha vurguladığım kimi, bizim dövrlərdə də olub və bu beynəlxalq standartlardır. Hakim inspektorların nüfuzu son dərəcə yüksək olmalıdır və hakimlər ümumiyyətlə inspektorun qabağında bir qədər başqa cür çıxmasın, fərəqət diyanırlar. Hər zamanda belə olub. Onun yazdığı qiymətdən hakimin taliyyə asılıdır. Amma bugün baxırıq, hakim səhv edir, gələn oyun yenə... Bir neçə gün əvvəl mən mətbuatda bir oxudum ki, görə həm Həsənova, Asim Xudiyev, hakim inspektor, aşağı qiymət yazıb. Rəhim Əsənov ona hamının içində yəni, nümayişkənə şəkildə deyib ki, sən kimsən, nə qədər yazırsan yaz mənə, olsa mən təyinat alacaq. Bu müəyyən informasiyalardır, dəqiqliyin biz bilməsək də fakt odur ki, qiymətlər açıqlanmır. Açıqlanmayan yerdə də hər zaman nələr baş verə bilər, gizlin nüanslar baş verə bilər. Açıqlayın və millət də görsün, onsuz da... Nələrin baş verdiyi elə bu oyunda görünəcək. Az sonra, bir neçə saniyə sonra biz monitor önünə keçəcəyik və epizodlar da bunu göstərəcək ki, əminəm, çünki artıq yəni, böyük ölçüdə o müzakirəsi ehtiyacı olmayacaq vəziyyətdədir bu epizodlar göstərəcək ki, yəni, hakimlər briqadası bu maçı necə yəni, bərbad idarə ediblər. Qısa bir neçə saniyədən sonra monitor önündə həmin epizodların şərhinə başlayacaq. Keçid alırıq elan etdiyimiz epizodların şərhinə. Qarabağ-Qəbələ oyununda iki epizodumuz var idi və birincidən başlayıq. Nələr baş verdi burada. Qarabağın gol vurduğu epizoddur və offside olduğu bildirilir. Sizin fikirləriniz nədən ibarətdir? Yəni, burada da bəzi görünür offside olduğu. Təbii artıq fikir verirsiniz tamaşaçılar da baxsın. Top hələ ayaqdan tam çıxmayıbsa da belə artıq Əfran yəni bir an belə xətti də, keçən dəfə də bildirdiyimiz kimi meydançılarımızın bəziləri idealdır və xətdən də istifadə edirik və tamaşaçılarımız da görürlər ki, açıq-aşkar Əfran bir addım öndədir və oyundan kənar vəziyyətdir. Tayyib bəy, heç xətt olmasa belə, o, siz dediyiniz kimi, meydançanın xətti bəli, göstərir ki, bu qol axsaydıdır və yan xətti hakimi kobud səhvə yol verdi. Hələ Mikeldir səhv eləmirəmsə, Qarabağın futbolçusu hələ top ayaqdan çıxmayıb belə Əfran bir an irəlidədir. Bu birbaşa köməkçi hakimin kobud səhvidir və belə hallara yol verməməlidirlər və bir oyunun da nəticəsindən təsir edən səhvdir bu. Bu penalti epizodudur. Burada da mübahisələr ondan ibarətdir ki, Əliyar Ağayev tələsdi, daha doğrusu penalti verməyə də bilərdi. Sizin və qonaqlarımın da fikrini bilmək istərdim. Çünki fikirlər açılanır həqiqətən. Yəni, penalti var idi mi burada, Tahir bəy? Şablon bir epizoddur və
hər zaman vurğulamışıq. Böyük ölçüdə gəlsin, burada da istə olunur. Ən önəmli məqam nədir? Fikir verirsinizmi? Bir qədər bunu buraxaq. Fikir verirsinizmi? Qayın niyyəti. Penalti qazanmaq. 11 qazanmaq və bundan öncə epizodları müzakirə eləmişik. Ramazanov epizodun, Elnur Cəfərov epizodun və qay kimi təcrübəli futbolçu burada xırda bir, mən demirəm, toxunuş yoxdur. Amma birbaşa vurğulamaq istəyirəm. Qayın niyyəti nədir? Özünü yerə salmaqdır və bu oyunu Əliyar Ağayev idarə edib öz briqadası ilə ötən verilişlər də Əliyarla bağlı çox müsbət fikirlərimizi biz söyləmişik və burada bir daha Əliyar Ağayevə tövsiyəmiz nə olmalıdır? Əliyar Ağayev, gənc hakimsən, briqadandan bir yerdə artıq o briqadanın Avroliqanın qrupunda elədiyi səviyyəni mütləq şəkildə o səviyyədən aşağı Azərbaycan çempionatında düşməməlisən. Və Əliyar Ağayevin oyununda bu tipli epizodların və bundan öncə də nəticəyə təsir edən oyundan kənar vəziyyətdən qolun vurulması Əliyar artıq marka bir hakimə çevrilir və bunu nəzərdən çıxartmasın ki, hər oyuna sonuncu oyun kimi çıxmalıdır və Əliyar Ağayevdən yüksək səviyyədə hakimlik tələb. Mənim fikrimcə burada penal yox idi. Penalti yox idi. Bir daha vurğulayıram ki, bu tipli epizodlara 11 verilməz. Ceyhun Rızayev və Ceyhun Sultanovdan şərh istəyərdim bu epizoda. Açığı Əliyar Ağayevdən belə bir penalti verəcəyini gözləməzdim. Məncə onun səviyyəsinə yaraşmadı. Tahir mənim demişkən, yəni artıq o müəyyən bir səviyyəni aşıb və artıq Avroliqanın qrupunda oyun idarə etmiş hakimdir. Birinci qrupa namizəd bir hakimdir. Yəni Avropada idarə etdiyi bir oyunda bu cür episodda bəsit, ucuz bir fit çalıb penalti versə nə alardı hakim inspektorundan? Yəqin ki, yəni birinci qrup onun üçün bir xəyal olardı Avropada. Razıdırmı Sultanov? Mənə elə gəlir ki, burada Qay Əliyarı Ağayevi Allahdır öz təcrübəsinin hesabına. Amma haradasa mən də olsaydım bu cür hərəkət eləyərdim. Çünki istən-istəməz topu önünə atdığında qapı sənin arxanda olursa maksimum dərəcədə sən 11 metr almağa çalışacaqsan. Və Qay da buna çalışdı. Hər halda mənə elə gəlir ki, toxunma var idi. Toxunma var idi, amma niyyət nə idi? Qayın niyyəti burada birbaşa bir məqamı, burada Sənan bəy vaxtımız da azdır, xüsusi vurğulayım, burada saxlayım. Çoxları fikirləşər ki, bu epizodu bəlkə əlavə hakim, baş hakimə bildirib ki, 11 metrədir. Amma bu tipli gənc hakimlərin, hələ Əliyar Ağayevin gənc olsa da səviyyəsinə çatmağına çox var. Bu epizodları Əliyar Ağayev özü qiymətləndirməlidir. Hər xırda təmasa 11 verilsə, burada qayın niyyəti birbaşa 11 simulyasiya edib, demirəm simulyasiya, vəziyyətdən istifadə edib 11 qazanmaqda artıq da azarkeşlərimiz də, tamaşaçılar da görür. Mənim fikrimcə belə 11-lər vermək olmaz. Keçirik Allah digər epizodlara. Kəpəz Neftçi oyununda epizodlar, yəni bu oyundan daha çox idi və ilk epizodla başlayırıq. Oyunun əvvəlidir və Jairo Rəşad Eyyubova qarşı çobudluq edilir. Hətta birinci dəqiqədir. Tahir bəy, sual nədən ibarət olmalıdır? Bu epizodda sarı vərəqə göstərilməli idi mi? Yoxsa hakimi onu bağışlamaq olar ki, oyunun əvvəlidir deyə, yəni vərəqə göstərməyib, yəni oyunu ilk dəqiqələrdən gərginləşdirməmək istəyirdi? Yox, bunun gəlsin elə bu epizodda birinci burada saxlayaq. Birincisi, qayda nəyi deyir? Əllə rəqibi bilərəkdən tutub saxlamaq avtomatik sarı vərəqədir. Bu bir. Və üstə gəldə bura əlavə edirəm. Kəpəzin futbolçu buradan çıxsaydı, hara gedirdi? Ücum belə təkbətək deməyək, şansı çox olur. Perspektivli, təhlükəli hücumun qarşısına alınmasıdır. Üstə gəldə bu, baxmayaraq ki, oyunun, nəinki birinci, təbii birinci dəqiqəsi idi, 15-ci saniyəsi idi belə və əksinə, bu epizodda oyunun baş hakimi sarı vərəqəni göstərməklə bütün gənciyə, tribunluya, iki komandaya da bildirməli idi ki, meydançada hakim var və meydançanın
Ağası da mənəm, qaydılar çərçivəsində oyunu idarə edəcəm, fikir verirsinizmi? Açıq şəkildə sarı vərəqədir, amma bunu etməməklə, üstə gəl, bunu sən psixoloji baxımdan qonaq komandanın xeyrinə edirsən və təbiidir ki, Şahin Diniyevin epizoduna gəldi, düzdür, özür xalqlığını bildirdi, amma peşkar insanlar dərhal bilirlər ki, 15-ci saniyədən bu tipli epizodlara münasibəti göstərirsənsə, deməli, oyunu da elə bir səviyyədə də idarə edəcəksən. Aha. Keçək digər epizod nədən ibarətdir? İkinci epizoddur və burada da fikirlər müxtəlif idi. Daha doğrusu, bəlkə də bu oyunda biraz sonra təqdim... Açıq aşkar burada, yəni birincisi əyağı götürür, ondan sonra təmas var burada. Hər zaman biz fikrimizi bildirəndə bildiririk ki, topa toxunur. Burada top qarışıq fikir verirsinizmi? Yəni, tam saxladıq epizodu. Artıq burada Sidniki, Kamal, Neftçinin müdafiəçisini, yəni kobud fəndlə yıxır və birbaşa qayda pozuntusudur. Sidniki yıxandan sonra topa təmas var, o baxımdan qayda pozuntusudur. Ümumiyyətlə, son turlarda bu hakimliyi kimi mən bərbat idarəçiliyi görməmişdim. 90 dəqiqə ərzində oyunun ipini əlindən buraxdı. Tahir bəy, məncə bu epizodla bağlı, mən, çünki dəfələrlə belə tipli epizodlara biz yanaşma fərqimiz olub. Yəni, fikir ondan ibarət idi ki, bu adam topa oynayır və nəticəsi də odur ki, topa toxunur. Mən qonaqların fikrini bilmək istəyirdim. Yəni, həm Sultanın, həm Rızayevin. Necə düşünürsünüz, hakim burada kobudluq qeydə almalı idi mi, yoxsa oyunçu topa oynayıb? Tamam, sözsüz almalıdır. Çünki fikir verin, bayağı yavaş, bu formada top hələ indicə Kamal ayağı topa toxunub. Artıq Sidnik ayaqları göydədir. Sidniki artıq havaya qaldırıb. Sözsüz ki, burada əlbəttə ki, qayda pozuntusu var. Razıdır mı Sultanım? Bəli, bəli, cərimə zərbəsidir. Yəni, cərimə zərbəsi təyin olmalıdır. Keçək digər epizoda. Amma oyun ərzində bu epizod, belə deyim, sıradan bir epizoddur. Burada Budaq Nəsirov kobud oynayır və sarı vərəqə ilə cəzalandırır hakim. Daha ağır nəticə ola bilərdimi və yaxud qərar verilə bilərdimi? Yoxsa sarı vərəqə yetərlidir? Hər birinizin fikrini istəyirəm. Yəni, burada... Mən şəxsi fikrim bildirirəm ki, burada birbaşa qırmızı vərəqədir. Biz siz niyə görə? Burada Budaq Nəsirov öz həmkarının, Altonun, çörəyi ilə oynayır. Onu çox uzun müddətə pis zədələyə bilərdi. Topuq nahiyyəsindən, futbolda da ən ağır yerlərdən biri topuqdan zədə almaq. 6 ay minimum orada sıradan çıxa bilərdi. Bunun yəni sarı ilə əlaqəsi yoxdur. Bu birbaşa qırmızı vərəqədir ki, bütün futbolçular dərs olsun ki, futbol oynamaq lazımdır meydançada. Başqa Altonun təmas əyağının harasındadır? Arx taban. Bir mənalı şəkildə arxadan sürüşmə fəndi. Bu şəkildə Tapsi ilə razıyam. Birbaşa qırmızı vərəqədir və hakim də ümumiyyətlə bu oyunu qeyd etdiyim kimi çox aşağı səviyyədə idarə elədi. Epizodlarımız davam edir. Bu epizodda nələr yaşanır və kobudluqda Ailtonun yəni... Bunu qabağızdan verə bilərsinizmi? Bəli, ən öndən. Ən öndən verin. Mən hakimin xüsusi diqqət yetirmək istəyirəm. Hakimin qatışı, hakimin meydançıda davranışı. Sanki Bakı bulvarına gəzintiyə çıxıb yüngül qatışla məşğuldur. Belə hakim idarəçiliyi, hakim manirası ola bilməz. Fikir verirsinizmi? Yenə də eyni monoton temp və açıq aşkar Ailton artıq hakim oyunu buraxıb deyənə birbaşa təmasdır. Bu ikinci sarı göstərilir və ardından qırmızı vərəqə. Haqlı idi mi bu qərar? Bir mənalı burada haqlı idi, amma Ailton birinci hissənin 45-ci dəqiqəsində artıq simulyasiya edəndən sonra ikinci sarını alıb meydançıdan kənarlaşdırılmalı idi və bu epizodda da bir mənalı, yəni ikinci sarıdır və əksinə epizoda daha tez müdaxilə etməlidir və belə deyək, bu epizoddan sonra meydançıda sədərək bazarının açılmasına ehtiyac yoxdur və hakim də bu şəraiti yaratdı, fikir verirsinizmi? Futbolçuların davranışı, kapitan Agil və digər futbolçular açıq şəkildə Ailtonla nə yaxşı ki, heç olmasa, belə deyim, bundan öncəki epizodlarda da müdaxilə biz fikrimizi bildirmişik. Nə yaxşı ki, belə deyim, bu epizodların qarşısını aldı. Və daha bir epizod. Burada məncə oyunun qırılma nöqtəsi də adlandırmaq olardı bu epizodu. Hər nə qədər olsa da Neftçinin hücumu zamanıdır.
Ruslan Qurbanov da kinayəli şəkildə bu reaksiyanı verir. Burada açıq aydın gəlir. Top bir qədər bıraxaq. Yəni bir qədər də əvvəldən gəlsin zəhmət olmasa. Az öncə onu görünəcək. Burada ötür artıq top ayaqdan çıxacaq yəni bir saniyə sonra. Təbiidir ki, burada hər hansı bir oyundan kənar vəziyyətdən söhbət gedə bilməz və xüsusi olaraq hakimin mövqeyinə baxın. Yəni hakim bu mövqeydə ötürülən futbolçu ilə topu ötürən futbolçu ilə bu futbolçu arasında ola bilməz. Mümkün deyil bu. Yəni hakim oyunu artıq buraxıb və burada da köməkçi hakimin bu işə əlbəttə ki, oyunun 81-ci dəqiqəsi gedir və epizodun da davamını biz gətirsək, Yəni tək davamını gətirək və birbaşa Ruslan qapısı ilə təkbətək çıxır və ümumiyyətlə aşkar qol şansından məhrum etməyə nə düşürsən? Qırmızı vərəq. Qırmızı vərəqə. İndi burada da yəqin ki... Hakimlərə verə bilmirlər də. Yəqin oyun cəzası verəcəklər. Bunu artıq hakimlər komitəsi. Bu işlərdə onlara şərait yaradan insanlar bu tipli epizodlara baxıb, o qırmızı vərəqəni göstərməlidirlər ki, belə halın baş verilməsi yol verilməzdə adi bir epizoddur. Epizodlarımız davam edir və nələr yaşanır sonuncu epizoddur. Burada Ramosun kobudluğu var və davamında doğrudur, yəni zərbə indirilir. Amma mənim fikrim ondan ibarətdir ki, hakim epizodun davamında qayıdıb vərəqə göstərməli idi. Sizin fikrinizi bilmirəm, indi təkrar göstəriləcək və qeyd eləyək ki, Ramosun mübahisəyə görə artıq bir sarı vərəqəsi var idi. Yəni bu epizoddan öncə. Mənim fikrimi birinci bildirim, yoxsa uşaqlar fikirlərini bildirsinlər? Ola bilər, yəni istənilən şəxs fikrini bildirə bilər. Deməli, bu epizodda yeganə epizodu idi ki, yeganə epizodu idi. Burada bir mənalı, yəni Ramos kobudluq edir və ikinci sarı ilə çıxarılmalıdır. Amma hakimin 90 dəqiqə ərzində yeganə bir epizodda beyin olaraq doğru bir addım atdığını, oyun üstünlüyü verdi və qol da vurardı kəpəz. Və epizod bitəndən sonra nə baş verir? Sarı verməliydi avtomatik. Fikir verin. Burada gələrəm məqama. Ruslan Qurbanov, sənin futbolçuna Ramosa ikinci sarı göstərilmir. Və üstə gəldi Aqil, komandanın kapitanı. Ümumiyyətlə, bu insanların hakimin yanında nə iş var idi? Nə izah etmək istəyirdilər? Yo, sadəcə... Bəlkə onu izah etməli istəyirdilər ki, fair play qaydalarına riayət olunaraq ki, Ramosa ikinci sarını göstərməlisiniz, niyə göstərmirsiniz? Mən doğrusu belə olsa istər Aqilə, istər Ruslan Qurbanova. Məncə Aqil burada Ruslanı uzaqlaşdırmaq üçün gəlir. Niyə Ruslan gəlir? Həm də Aqil kapitanı da, yəni o hakimlərə tez-tez yaxınlaşa bilər. Amma yenə dediyim kimi təması bilmirik. Bəlkə də burada 86-cı dəqiqədə artıq Ramos meydandan çıxarıla bilərdi. Bu da 9 nəfərlə oynamaq deməkdir. Amma mən bunu belə başa düşmək istəyirəm ki, Ruslan Qurbanov, Məhəmməd Qurbanov və Aqil komandanın kapitanı hakimdən tələb edirdilər ki, Ramosa niyə ikinci sarı vərəqəni göstərmirsiniz? Bu baxımdan da fair play ilə bağlı onlara təşəkkürümü bildirirəm. Bu Ceyhan Rzayev nəsə bildirmək istəyir? Buyur. Ümumiyyətlə, yəni Ruslan Qurbanovun ilk belə epizodu deyildi. Yəni tək bu oyunda yox. Son oyundan hamısında hakimlərlə çox çılğınca, aqressivcə danışır. Yəni özünü biraz çox belə deyək də, Lord ildə kobud səslənsə bunu deməliyəm, çox yuxarıdan aparır da. Yəni özünə hörmət eləyən hakim, məsəl üçün, indiki bu nümunəni göstərsə, Ömər Paşayev bu episodda ona mütləq sarı vərəqə verməlidir. Sən yəni hakim meydan ağasansa, sən ağa ilə necə ağalıq eləyə bilərsən? Doğru fikirdir. Bundan öncə adicə Ruslan Qurbanovun hakimə belə bir epizod göstərməsi artıq qeyri-etik bir hərəkətdir. Bu epizodu deyirəm, baxın görün necə danışır. Oyun boyu, amma yenə deyirəm, zarafatsız ötüşmək olmur. Bəlkə də onlar Ramosa ikinci sarını tələb edirdilər. Qarabağ Qəbələ və Kəpəz Neftçi maçlarında yaşanan epizodlar bu qədər. Qısa reklam fasiləsinə ayrılacaq, az sonra yenidən görüşəcəyik.